Dostlar, hər vaxtınız xeyir olsun. Bugün Xırdalanda İcra Hakimiyyətinin düz qarşısında, əla bir yerdə, tam mərkəzdə, Surət qatarına, Kristal 2-yə, Heydər Parkına piyada məsafəsində 14 mərtəbəli yaşayışlı binanın 11-ci mərtəbəsində ümumi sahəsi 75 kvadrat metrdən ibarət olan 3 otağa düzəlmə, kupçası əldə olan və bütün görünən əşyalarla bir yerdə satılan əla təmiri mənzil çəkib sizə təqdim edirəm. Yallah, Tərlan, çək göstər, geniş qonaq otağı həqiqətən əla bir variantdır. Yerləşmə yeri Xırdalanın çox əla bir yeridir, tam mərkəzi. Buradan mətbəxə keçid var. Gördüyünüz bütün əşyalar mənzildə qalır. Buradan isə belə bir xudmani balkon hissəsi göstər. Mənzilimizin polu parketdir. Əşyalar təzədir, çox az istifadə olunub. Gəl buradan başlayaq. Deməli, bura giriş hissəsidir, seyf qapı, mənzilimizin isitmə sistemi, kombi, pripoji, şkaf. Kupçalıda bir dövlət tərəfindən ipotekası alınan müştərilər üçün tam yararlıdır. Sanıcı, duş kabinanın yer nəzərdə tutulur. Bütün aksesuarlar quraşdırılır. İsti poldur. Uşaqlar üçün nəzərdə tutulmuş belə bir yataq otağı, göstər zəhmət olmasa. Burada isə böyüklər üçün nəzərdə tutulmuş yataq otağı. Burada kifayət qədər ölçüləri genişdir. Qeyd etdiyim kimi gördüyünüz bütün əşyalar mənzildə qalır. Mənzil əşya qarışıq satılır. İlkin qiymət 134 min manatdır. Real alıcı gəl səninlə qiymətdə razılaşacağam. Sağ olun.